Real izləyirsiniz. Yaşat Fondu yeni layihəyə start verir. Belə ki, Yaşat Marafonu təşkil olunacaq. Səhət ölkəmizdən kənarda yaşayan soydaşlarımızı dəstəyə çağırmaqdır. Yaşat Fonduna yayınaya dair və hazırda da briefing təşkil olunub. Çıxışçılar isə Yaşat Fondunun rəhbəri Elvin Hüseynovla Azərbaycan Diasporuna Dəstək Fondunun icraçı direktoru Əkrəm Abdullayevdir. Hər birinizi salamlayıram. Xoş gördük. Bildiyiniz kimi bugündən etibarən artıq Yaşat marafonuna start verilir və qarşıdakı bir ay müddətində bu marafon təşkil olunacaq və davamlı olaraq sizlərin vasitənizlə media işıqlandırılacaq. Mən qısa olaraq Yaşat fondu haqqında bir daha sizi məlumatlandırmaq istəyirəm. Bildiyiniz kimi Yaşat fondu dekabr ayının 8-i 2020-ci il tarixində Cənab Prezidentin 1203 nömrəli fərmanı əsasında yaradıldı və yaradıldığı andan etibarən dərhal struktur formalaşdırıldı və əməli fəaliyyətə başlanıldı. Bu müddət ərzində tərəfimizdən 69 qrup formalaşdırıldı. Bu qruplardan biri operativ qrup olaraq təzili müraciətlərin olduğu ünvana yönləndirildi. Digər 68 qrup isə bizim bütün regionlarımızda fəaliyyət göstərdi və şəhidlərimizin ailələrinin onların birbaşa yaşadığı mənzillərdə görüş keçirdilər. Mövcud problemləri öz gözləri ilə görüb, şəhid ailə üzvlərimizin dilindən eşitdilər. Və eyni zamanda həmin məlumatları əməkdaşlar təmin edilmiş planşetlər vasitəsilə elektron formada bazıya ötürdülər və tərəfimizdən təhlil olunub və ən doğru və ən ədalətli qərarlar qəbul edib. Artıq 4000-dən artıq ödəniş də öz təsdiqini tapıb və proses yekunlaşdırılmışdır. Ümumilikdə onu demək istəyirəm ki, Yaşat Fondu bugünə kimi 2881 şəhid ailəsinin mənzilində ziyarətdə olub, o ailələrlə görüşüb. 2700-dən artıq qazilərimizlə görüş keçirilib. Bu görüşlər müxtəlif məkanlarda olub, tibb müəssisələrində, xəstəxanalarda, eyni zamanda 300-dən artıq qazimizin, yataq xəstəsi olan qazimizin mənzilində birbaşa görüş keçirilib. Onu bildirmək istəyirəm ki, Yaşat Fondunun 4 fəaliyyət istiqaməti var. Yaşat Fondu bu 4 fəaliyyət istiqamətinin hər biri ilə bağlı paralel olaraq öz fəaliyyətini davam etdirir. Bunlar məişət şəraitinin yaxşılaşdırılması, tibbi xərclərin qarşılanması, istehlak kreditlərinin ödənilməsi və təhsil istiqaməti. Yaşat Fondu dediyim kimi bu 4 istiqamətin 4-ü ilə də eyni anda fəaliyyət göstərir və artıq 20 milyona yaxın vəsait Yaşat Fond tərəfindən təyinatı üzrə xərclənib, bu xərclənən vəsaitin hansı istiqamətlər üzrə xərcləndiyini, kimlərə ayrıldığını, nə qədər ayrıldığını Yaşat Fondunun saytında və hesabatlıq bölməsində çox rahat bir şəkildə bunu bütün vətəndaşlarımız, dünya Azərbaycanlıları dünyanın istənilən bir nöqtəsindən girib izləyə bilər və eyni zamanda həmin ayrılan vəsaitlərin təsdiq edici sənədləri, yəni bank qəbzləri və videoları da orada yerləşdirilib. Ümumilikdə tibb istiqaməti üzrə məlumat vermək istəyirəm ki, bilirsiniz ki, Yaşat Fondu tərəfindən Türkiyə Respublikasından dəvət olunan bir qrup həkimlər gəlmişdi, hansı ki, onların tərkibində ortoped var idi, ümumi cərrah, beyin cərrahı var idi və ölkəmizdə olan tibb müəssisələrində bizim qazilərimizlə görüş keçirildi, hansı ki, həm xarici mütəxəssislərin, eyni zamanda da yerli mütəxəssislərin rəyi nəzərə alaraq o qazilərimiz Qardaş Türkiyə Respublikasında müalicəyə göndərilir və eyni zamanda bilirsiniz ki, İsraildən həkimlər dəvət olunmuşdu, 8 göz cərrahı gəlmişdi. Onlar da burada 140-dan artıq qazimizi müayinə etdilər, 30-dan artıq qazimizin əməliyyatı olundu, 50-dən artıq qazimizə ən müasir protezlər qoyuldu və 2 qazimizin də əməliyyatdan sonra hansı ki, gözün buynuz qişası əməliyyatı icra olundu və həmin qazilərimizin görməsi bərpa olundu. Onu bildirmək istəyirəm ki, Yaşat Fondu tərəfindən bugünə kimi ölkə xaricində, yəni Qardaş Türkiyə Respublikasına 76 qazimiz göndərilib, onların 9-u vətənə geri dönüb, hal-hazırda 67 bizim qazimiz Türkiyə Respublikasına müalicəsini davam etdirilir və qazilərimizin, yəni ağır yaralılarımızın ölkə xaricində çıxarılması ilə bağlı fəaliyyətimiz davam etdirilir. Onu əlavə olaraq bildirmək istəyirəm ki, yəni dediyim kimi, bugündən etibarən artıq
Diaspor Komitəsinin və Diaspor Fondunun dəstəyi ilə, Yaşat Fondunun təşəbbüsü ilə artıq Yaşat Marafonuna start verilir. Marafonun məqsədi nədən ibarətdir? Bütün dünyanın dörd bir yanında yaşayan Azərbaycanlarımızı dəmir yumruq olaraq birləşdirib və qələbəni bizə yaşadanları birlikdə yaşatmaq üçün bir yola çıxdıq və bir ayın tamamında, bir aydan sonra may ayının 25-i saat 21:00-da Dövlət Televiziyası ilə canlı yayımda marafonun yekunu ictimaiyyətə açıqlanacaq və orada bizim dünyanın dörd bir yanında yaşayan bizim tanınmış şəxslərimiz, bizim vətən müharibəsinin qəhrəmanları, şəhidlərimizin ailə üzvləri, qazilərimiz öz fikrini bildirəcəklər və məsələ nədən ibarətdir? Biz cəmiyyət olaraq Cənab Prezident Yaşat Fondunu yaratdı. Bundan sonra cəmiyyət olaraq, dünya Azərbaycanlılar olaraq o insanları yaşatmaq bizim üzərimizə düşür. Çünki o insanlar hansı insanlardır? Bizim bildiyiniz kimi dövlət himnimizdə belə bir cümlə keçir. Hüququndan keçən əskər. Hüququndan keçən əskər biz dövlət qanunumuz, ana qanunumuz olan konstitusiyamıza baxsaq, bizim hər bir Azərbaycan vətəndaşına kifayət qədər hüquqlar verilib. O hüquqların içində bir ali hüquq var, yaşamaq hüququ. Məhz Azərbaycan əskəri, Azərbaycan zabiti öz yaşamaq hüququndan keçərək 30 ilə yaxın işğalda qalan ərazi bütövlüyümüzü bərpa etdi. 44 gün müddətində Müzəffər Ali Başkomandanın əmri ilə müzəffər bir yürüşə çıxdı və bu yürüş şükürlər olsun ki, xalqımızın qələbəsi ilə yekunlaşdı. Biz məmləkətimiz üçün, bizlər üçün, ərazi bütövlüyümüz üçün canlarından keçən, hansı ki o insanlar geridə buraxdıqlarını bir an belə düşünmədən ana vətənin çağırışına getdilər. Şəhidlərimiz var, məkanı cənnət olsun. Qazilərimiz var, hansı ki onlar hər iki gözünü itirənləri var, əllərini, ayaqlarını itirənlər var. Biz bu insanlara birlikdə sahib çıxmalıyıq. Biz bunun üçün yola çıxmışıq və burada da bütün dünya Azərbaycanlıların, bütün qədir bilən Azərbaycan xalqının dəstəyi vacibdir və labüddür. Mən bir haşiyə olaraq demək istəyirəm ki, burada bir məsələ nədən ibarətdir? Bilirsiniz ki, Yaşat Fondunun layihələrindən də biri məhz 27 sentyabrdan sonra dünyaya gələn şəhid övladları ilə bağlı bir layihədir ki, hansı ki o şəhid övladları heç vaxt, heç bir zaman öz atalarını görməyəcəklər. Onlar bu dünyaya atasız olaraq gələcəklər və bəlkə də o insanlar, həmin o körpələr baxçada, məktəbdə, ad günlərində, şənliklərdə olanda onların rəfiqələri, dostları öz atalarını görüb, ata deyib qucağına qaçanda, atılanda bu insanların ata deyib üzərinə gedəcəyi, qucağına atılacağı, saçına sığal çəkəcəyi bir ataları olmayacaq. Çünki o atalar bu məmləkət üçün öz canlarından keçiblər və bizə qələbəni yaşadıblar. Biz də marafonun məqsədi ondan ibarətdir ki, sıx birləşərək qələbəni bizə yaşadanları bizə birlikdə yaşadaq və düşünürəm ki, yekunda istədiyimiz, cəmiyyətimiz istədiyi nəticəni əldə edəcək və mən bu arada çıxış üçün sözü Əkrəm müəllim sizə ötürürəm. Buyurun. Təşəkkür edirəm Elvin müəllim. İlk öncə mən də bütün mətbuat nümayəndələrini salamlamaq istəyirəm və təşəkkürümü bildirirəm ki, bugün bizim bu təşəbbüsə qoşularaq gəlib təşrif buyurub və bizi dəstəkləyirlər burada. Mən ilk öncə Diaspora Dəstək Fondunu təmsil etdiyim üçün və üç ilə yaxın bir müddətdə fəaliyyət göstərən Dəstək Fondunun bu formada daha geniş kütləvi informasiya vasitələri ilə görüşü demək olar ki, olmayıb. Həm də bu son bir ildə pandemiyada buna mani olub. O baxımdan da istəyirəm qısaca olaraq fond haqqında məlumat verim, ondan sonra Yaşat Marafonu barədə öz fikirlərimi bildirim. Azərbaycan Diasporuna Dəstək Fondu 6 iyul 2018-ci il tarixdə Cənab Prezidentin fərmanı ilə publik hüquqi şəxs qismində Diasporla İş üzrə Dövlət Komitəsinin tabiçiliyində yaradılıb və bildiyiniz kimi
diaspora faaliyeti, diaspora siyaseti Azerbaycan devletinin prioritet istikametlerinden biri olup, o bakımdan da haricde yaşayan, faaliyet gösteren soydaşlarımızın faaliyetine destek göstermek, onların lahiyelerini malileştirmek, lobbyçiliği faaliyetini güçlendirmek, İctimai, siyasi, medeni lahiyelerin maliyeleştirilmesine destek göstermek bakımından fond tesis oldu. Fond bütün prosesi, faaliyetini elektron sistem üzerinde kurup ve bugüne kimi fondun elektron sisteminden 300'e yakın haricde faaliyet gösteren teşkilat ve fert qeydiyattan geçip ve bunlardan qeydiyyatdan keçdikdən sonra bu təşkilatlar və fərdlər öz layihələrini fonda, o da elektron sistem üzərindən təqdim olunur və müşahidə şurası tərəfindən maliyyələşdirilir. Bugünə qədər 3 il müddətində təxminən 100'ə yaxın xaricdə fəaliyyət göstərən bizim diaspora təşkilatları tərəfindən təqdim olunmuş layihələr maliyyələşdirilir. Bizim bugün bura toplaşmamızın məqsədi Yaşad Fondu ile beraber Yaşat Marafonunu təşkil eləməkdir ve ben Yaşat Marafonuna kadar, Yaşat Fonduna kadar 44 günlük vətən müharibəsi dövründə diasporamızın fəaliyyətinə də kısaca nəzər yetirmək istəyirəm. Bildiyiniz kimi vətən müharibəsi dövründə təkcə ölkəmizdə yaşayan vətəndaşlarımız deyil, eyni zamanda xaricdə yaşayıp fəaliyyət göstərən bizim soydaşlarımız da maddi mənəvi cəhətdən bizim əskərlərimizin, ordumuzun yanında oldular. Və bunun sübutu kimi əskərlərimiz ön cəhpədə vuruşurdularsa, bizim soydaşlarımız da xaricdə yaşadıkları ölkələrdə, siyasi arenalarda, xarici mətbuatda çox ciddi fəaliyyətlər göstərdilər və bunun nəticəsi olaraq yadızdadsa, 31 dekabr Cənab Prezidentin Dünya Azərbaycanlılarına müraciəti və çıxışı var idi. Orada da Cənab Prezident diasporanın həm 44 günlük vətən müharibəsində, həm də post-müharibə dövründə fəaliyyətinə çox yüksək qiymət verdi. Və bizim o zamandan etibarən düşünürdük ki, bu fəaliyyətlər davam olunmalıdır və yaxşı ki, 8 dekabr Cənab Prezidentin yenə də fərmanı ilə Yaşad Fondu yaradıldı. Və bu ilin əvvəllərindən biz Yaşad Fondu ilə bir çox görüşlər keçirdik, məsləhətləşmələr apardıq və qərara gəldik ki, bu prosesi dayandırmaq olmaz və bu işə, prosesə dünya azərbaycanlılarını da cəlb etmək lazımdır və o baxımdan bu marafonu keçirmək vacib bir hadisədir. Və biz Elvin müəllim də qeyd elədi, 25 may 2021-ci ildə Azərbaycan televiziyasında belə bir marafonun keçirilməsini qərarlaşdırdı və bugündən artıq bu marafona start verilir və bir ay müddətində biz müxtəlif səfirlər vasitəsilə, yəni tanınmış insanlar, tanınmış səfirlər vasitəsilə biz xaricdəki diaspora nümayəndələrinə müraciətlər edəcəyik, roliklər çəkiləcək, müxtəlif kampaniyalar aparılacaq və son nəticə olaraq 25 mayda da televiziya vasitəsilə bu proses həyata keçiriləcək. Təkcə müharibə dövründə və müharibədən sonra deyil, hər zaman bizim ərazi bütövlüyümüzü qoruyan şəhid və qazilərimizin ailələri, onların sosial problemlərinin həlli bizim üçün prioritet olmalıdır. Və ona görə də biz bu prosesi bir marafonla da deyil, biz gələcəkdə də bunu davam elətdirmək və bu ənənəvi hala çevirmək niyyətimiz var. Və düşünürəm ki, bu eyni zamanda bizim gənc nəslin yetişdirilməsində, formalaşmasında da böyük rol oynayacaq. Gənclərimizin vətənpərvərliyi ruhunda böyüməsi üçün çox əhəmiyyət kəsb eləyəcək və insanlar arxalarına baxmadan, ailələrini düşünmədən ərazilərimizin gələcəkdə də qorunması, ölkəmizin ərazi bütövlüyünün qorunması istiqamətində döyüşlərdə fəal iştirak eləyəcəklər. Mən çıxışımı burada yekunlaşdıraraq, indi bizim rolikimizdə olacaq, ona baxıb və sonra sizin suallar olarsa, sual-cavab formasında mətbuat konferansımızı davam elətdirək. Təşəkkür edirəm.
25 May saat 21'de Azərbaycan televiziyasında Azərbaycan diasporuna dəstək fondunun təşkilatçılığı ilə Yaşat marafonunda bütün dünya Azərbaycanlıları yaşatmaq üçün birlikdə olacaq. Qələbəni bizə yaşadanları gəlin birlikdə yaşadaq.